Hər kəsə salam dostlar, kanalıma xoş gəldiniz. Bu gün sizlərə çox asan hazırlaya biləcəyiniz dadlı bilinçli resepti paylaşıram. Buyurun başlayaq. 4 ədəd yumurta, 6 yəməyi qaşığı şəkər tozu, 2 stəkan süd, 2 stəkan un, 2 stəkan ilıq su və 6 yəməyi qaşığı duru yağ. Bütün ərzaqlar otaq temperaturunda olmalıdır. Şəkər tozunu zövqə görə azaldıb və artıra bilərsiniz. İlk öncə yumurtanın üzərinə bir çimdik duz əlavə edib biraz qarışdırıram. Sonra isə şəkər tozunu da əlavə edib qarışdırıram. Bir stəkan ilıq südü də əlavə edib dayanmadan qarışdırıram. Sonra isə 1 stəkan unu, hissəcə isə əlavə edirəm. Suyun hamısını da əlavə edib qarışdırmağa davam edirəm. Sonra isə ikinci stəkan unu da, hissəcə isə hissə əlavə edirəm. İkinci stəkan südü də əlavə etdikdən sonra 5 dəqiqə gözləyirəm. keçdikiga keçdim. Yağı da əlavə edib biraz qarışdırıram. Xəmir hazırdır. Belə dürü olmalıdır. Tavanı biraz dürü yağla yağladım və bilinçik xəmirindən əlavə edib hər tərəfinə yaxşıca yayıram. Bütün bilinçikləri vamxodda bu formada bişirirəm. Bilinçkin kenarlarını spatula ile biraz kaldırırım. Sonra ise bu formada rahat çeviririm. Mənim istifadə etdiyim tavanın ölçüsü 27 santimetrdir. Əgər siz daha kiçik tavada bilincikləri hazırlasanız, sizdə 25-30 ədəd bilincik alınar. Bu ərzaqlarla mən 21 ədəd bilincik hazırladım. Videonu sona qədər izləyən hər kəsə təşəkkür edirəm. Kanalıma abunə olmağı, videoları bəyənməyi, fikirlərinizi rəy bölməsində mənimlə paylaşmağı unutmayın. Hələlik